münasibətini bildirərək Osmanlı İmperiyasının Daxişər Naziri Tərəd Paşanın qatili olan erməni terrorçusu Saqomon Telyeranın hərəkətləri pislənmişdi. Heydər Əliyev öz xatirələrində bu hadisələrdən yaşanmış vəziyyəti belə xatırlayırdı. Milliyyətçi ünsürlər yenidən başqaldırır və ilk növbədə Cevalkovun eləcə də Dağlıq Qarabağ Muxtar Vilayətinin partiya komitəsinin əleyhinə cürbəcər hərəkətlər başlanırdı. Moskvaya və başqa yerlərə telegramlar vurulur və vəziyyəti gərginləşdirdi. 2 ay sonra Moskvada Dəmirçiyanla görüşüb 4 saat söhbət etdik. Ona bildirdim ki, Dağlıq Qarabağ Muxtar Vilayətinin problemlərin vilayətin və Azərbaycan rəhbərliyi həll etməlidir. Qarabağ işlərinə ayrı-ayrı şəxslərin qarışması ümumi münasibətlərimizə ziyan vura bilər və biz buna yol verə bilmərik. Və mən əslində hesab edirəm ki, Azərbaycan və Ermənistan arasında 200 ilə yaxın olan düşmənçilik mövqeyini, düşmənçilik toxumunu səhvdirən Rusiya imperializmidir və əslində bu iki xalq arasında yaranan Dağlıq Qarabağ münaqişəsi və əski torpaqlarımızın, yəni tarixi torpaqlarımızın, istər Zəngəzurun, istər İrəvanın, istər Göyçə mahalının işğal olunması dayandırılmalıdır və bu beynəlxalq hüquq normaları prinsipləri ilə məsələ öz həllini tapmalıdır. 1977-ci ildə Praqada nəşr olunan və dünyanın 145 ölkəsində 32 dildə yayılan Sülh və Sosializm Problemləri jurnalının 6-cı nömrəsində Hindistan Kommunist Partiyası Milli Şurasının üzvü Sarada Mitra və İraq Kommunist Partiyasının Mərkəz Komitəsinin üzvü Adil Həbbanın müəlliflə olduqları Biz Millətlər Dostluğu Gördük adlı məqalələr dərc olmuşdur. Müəlliflər Sovet İttifaqı Kommunist Partiyası Mərkəz Komitəsinin dəvətlə milli münasibətlərin inkişafı ilə tanış olmaq üçün Azərbaycan SSR-i SSR-də olmuşdu və bu səfər zamanı onlar məhz Azərbaycanda xalqlar dostluğunun real şəkildə mövcud olduğunu və öz münasibətlərində xüsusilə qeyd etmişdir. Yer gəlmişkən, keçən il Ermənistan və Azərbaycan ziyalılarının təşkilatçılığı ilə bilirsiniz ki, jurnalistlərin və bir qrup ziyalıların Ermənistanı və Azərbaycana ziyarəti təşkil olundu. Bu, müəyyən mənada beynəlxalq hüquq normalarına tam uyğun, tam cavab verən bir məsələdir. Çünki Azərbaycan dövlətinin Ermənistan silahlı qüvvələrinin və Rus silahlı qüvvələrinin Azərbaycan ərazisini təkidlə tələb etməsi, Xarici İşlər Nazirliyi səviyyəsində məsələlərin qaldırılması ən vacib məsələdir və ona görə də bizim hər hansı bir şəkildə Ermənistan xalqı ilə heç bir düşmənçiliyimiz yoxdur. Əksinə, biz istəyirik ki, dünyada sülhün, əmnamanlığın, sabitliyin və tolerantlığın, multikultural dəyərlərinin qorunub saxlanması vacib məsələdir. Çünki bizim tarixi körpümüz var və hesab edirik ki, ermənilər və azərbaycanlar arasında yalnız Rusiya faktorunun bu məsələdə həlli təbii ki, düyün nöqtəsidir. Və ona görə də hesab edirik ki, Ermənistan-Azərbaycan münaqişəsinin həlli yalnız və yalnız iki xalqın qərarı ilə, iradəsi ilə mümkündür və iki xalqın iradəsi hesabına formalaşa bilər. Və məsələ burasındadır ki, beynəlxalq Madrid prinsipləri və BMT-nin qətnamələri Azərbaycanın lehinə verilən qərarlardır və Azərbaycanın ərazi bütövlüyü 1991-ci il 18 oktyabr müstəqilliyi çərçivəsində tanınan ərazilər bərpa olunmalıdır və ondan sonraki prosesdə ermənilərin Azərbaycanlara Ermənistan ərazisində köçsün prosesinə şərait yaratmalıdır və Ermənistanda Azərbaycanlıların hüquqları tanınmalıdır və Dağlıq Qarabağ Muxtar Vilayətində iki dövlətin birlikdə nəzarəti altında Azərbaycan və Ermənistan dövlətlərinin birlikdə əməkdaşlığı çərçivəsində beynəlxalq transmilli layihələr həyata keçirilə bilər. Lakin buna nə Rusiya, nə Amerika, nə Fransa icazə vermir və hər hansı bir şəkildə ATƏT-in Minsk qrupu çərçivəsində bu məsələnin həllində mane olur. Və mən hesab edirəm ki, və biz Milli Fədaili Hərəkatı olaraq hesab edirik ki, hər hansı bir xarici müdaxilə yol verilməzdir və hər bir xalqın öz konstitusion hüquqları var və bu konstitusion hüquqlarını istifadə etmək hüququ var. Azərbaycan Silahlı Qüvvələrinin beynəlxalq hüquq normaları çərçivəsində Ermənistana müharibə elan etmək səlahiyyəti var. Lakin buna beynəlxalq hüquq normalarına xidmət eləyən, iddia eləyən dövlətlər, Birləşmiş Millətlər Təşkilatının daimi üzv dövlətləri icazə vermir və hər mənada həm iqtisadi, həm siyasi, hərbi müdaxilələrlə bu münaqişənin daha da uzanmasına şərait yaradırlar. Və ona görə də bəzi siyasi partiyalar, xüsusilə Azərbaycanda ərazi bütövlüyünün qorunması və bütövlüyü məsələsində hər zaman hansısa bir dövlətlərin belə deyək, mövqeyindən çıxış edirlər və mövqeyini müdafiə edirlər. Amma bu heç bir halda
uygun ve bizim milli maraqlarımıza heç daha uygun olmayan bir yanaşmadır. 1975-ci ildə Azərbaycan SSR Ədəbiyyat günlərinin keçirilməsi ilə qədər Bakıda 40-cı illərində Azərbaycan xalqına öz düşmən münasibəti ilə tanınan erməni yazıçısı Şaginyan gəlmişdi. Bu, həmin Şaginyan idi ki, o, onun 46-cı ildə əvvəllərində İravanda Sovet Qafqaziyanı kitabı nəşr edilmişdi və müəllif tərəfindən kitabda toplanmış Qarabağın və Cənubi Qafqazın keçmişindən bəhs edən o çerklər və bütövlükdə Azərbaycanlara qarşı yönəlmiş erməni xalqının tarixi keçmişini vəsf edən ideyalar üzərində qurulmuşdur. O çerklərdə Azərbaycan xalqının tarixi ciddi şəkildə tərif edilmişdir. O vaxtlar Şaginyanın kitabı Azərbaycan SSR rəhbərliyinin Respublikanın elmi və yaradıcı ziyalıları tərəfindən böyük narahatlıqla qarşılanmışdır. Kitab Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsini müzakirə edildikdən sonra Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsi 1-ci katibi Mirzəfər Bağırovun 1947-ci il iyun ayın 21-də Ümumi İttifaq Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Jidanova onun haqqında geniş məktubla müraciət etmişdi. Məktubun sonunda Mirzəfər Bağırov təklif edir ki, kitabın satışdan yığışdırılsın. Sovet Qafqaziyanı kitabı bağlı Mirzəfər Bağırovun məktubu və onun təkliflə, tezliklə öz nəticəsini verdi. Şaginyanın kitabı satış yerlərindən yığışdırılmış və onun özü barədə izahat verilməli olmuşdur. Ermənistan SSR rəhbərliyi müəyyən düzəlişlərlə Şaginyanın kitabı saxlamaq cəhd göstərilsə də, Moskvanın müdaxiləsi ilə ona çap olmuş nüsxələri müsadirə edilmişdir. Heç şübhəsiz ki, Heydər Əliyevin Şaginyanın əslində kim olduğunu və keçmiş maceralar haqqında məlumatı var idi. Məhz ona görə erməni yazıçısının görüşünü Heydər Əliyev müsahibələrinin birində xüsusi xatırlayırdı və o Dağlıq Qarabağ Muxtar Vilayətini Gəncədə, Bakıda olmuş və erməni millətinin müxtəlif nümayəndələri ilə, o cümlədən yazıçı və şairlərlə görüşüb söhbət etmişdi. Səfər başa çatdıqdan sonra onun evimə dəvət etdim və onun söhbətdən iki məsələni sizin üçün qeyd etsəm maraqlı olar. Birincisi, ermənilər Azərbaycanda jivud, kak sır, masli, katiyetsa, ikincisi dedi ki, Bakıya gəlməzdən əvvəl İravanda olub. Mehmanxanada qalarkən yanına Ermənistanın bir qrup Məşhur mədəniyyət xadimləri gəlmiş və bildirmişlər ki, Dağlıq Qarabağ Muxtar Vilayətinin Ermənistana verilməsi barədə Moskvaya məktub hazırlayıblar. Şaginyanı həmin məktuba qol çəkmək təklif etmişlər. Şaginyan dedi ki, hələ onda mən Azərbaycanda vəziyyətin bu cür olduğunu bilmirdim. Buna baxmayaraq razılıq vermədim və məsləhət gördüm ki, belə nalayiq məşğul olmasınlar. Bunlar axınsız oyunlardır. 1977-ci ilin SSR-in sayıc 3-cü tarixi ədəbiyyatda SSR Ali Katibi Brejnevin Konstitusiyası adlanan əsas qanunun qəbuluna hazırlıq işləri gedirdi. 1936-cı ildə qəbul olmuş sonuncu Stalin Konstitusiyasından sonra belə bir ənənə yaranmışdı ki, partiyanın birinci şəxsi əsas qanunu hazırlayan komissiyaya sədrlik edir. Bu fürsətdən istifadə edən erməni millətçiləri Moskvaya məktublar, müraciətlər göndərərək Dağlıq Qarabağ məsələsini yenidən qaldırmağa cəhd etdilər. Bu dövrü Heydər Əliyev belə xatırlayırdı. 1977-ci ildə SSR-in yeni Konstitusiyası qəbul olundu. Konstitusiya komissiya təyin olmuşdu və sədr Brejnev idi. Biz də ona üzv idik. Mən də Azərbaycan nümayəndəsi idim. Vaxtaşırı komissiya müzakirələri keçirdi və bunları o vaxt Mərkəzi Komitənin katibi vardı, akademik Paranoyev və o parıdı. Brejnev o qədər iştirak etdirilmirdi. Bir dəfə Moskvaya komissiyanın iclasına gəldim. Gördüm ki, xeyli ərizə gəlib və Dağlıq Qarabağ Azərbaycanın tərkibindən çıxarıb Ermənistana vermək lazımdır, bəyanatı verilib. Gördüm ki, Paranoyev deyir ki, bu komissiya müzakirəsinə qoymaq lazımdır. Ermənilər onu da təsir göstərirdilər. Elə bu faktin özü də komissiyanın müzakirəsinə buraxılsın. Başa düşürsünüzmü? Bu nə deməkdir? Hələ komissiyanın iclasından bir gün qabaq mən buna nə qədər etiraz elədim. Gördüm, yox. Yenə də getdim rəhmətli Brejnevin yanına. Ona dedim ki, bu nədir? Belə şey mi olar? O telefonu götürüb Panarmiyevə zəng elədi. Çıxar onu, dedi. Heydər Əliyev bu səylərinə baxmayaraq erməni müraciətlərinin təsiri ilə 1977-ci il noyabrın 23-də SSR Nazirlər Sovetinin rəisi heyətinin iclasının protokoluna belə bir maddə daxil edilmişdi. Müəyyən tarixi şərait üzündən bir neçə 10 illik əvvəl Dağlıq Qarabağ süni şəkildə Azərbaycana birləşdirilmişdir. O vaxt vilayətin tarixi keçmişi, milli tərkibi, xalqın istəyi və iqtisadi maraqları nəzərə alınmamışdır. 10 illiklər keçmişinə baxmayaraq Qarabağ məsələsi hallanmaqda davam edilərək əsrlər boyu dostluq telləri ilə bağlı olan iki qonşu xalq arasında həyəcana və narahatlığa səbəb olur. Dağlıq Qarabağı Ermənistanı birləşdirmək lazımdır. Onda hər şey öz əyərini tutacaq. Heydər Əliyev bu məsələdən xəbəri var idi.
akademik və talış əsilli və Azərbaycan tarixini uyduran, Azərbaycan tarixində bizim şərəfli tariximiz olan Azərbaycanın mərkəzləşmiş Səfəvilər dövlətinə qarşı böhtan kampaniyasını aparan İqrar Əliyev xatırlayır ki, 1977-ci sonunda Heydər Əliyev onu yanına dəvət edərək demişdi. Ermənilər ölkə rəhbərliyi qarşısında Dağlıq Qarabağın Ermənistana verilməsi məsələsini qaldırıblar. Bu məsələ ilə bağlı əsaslı bir arayış hazırlamaq lazımdır. Onda akademik Heydər Əliyevə xatırlatdı ki, müharibədən sonra Mircəfər Bağırov üçün 6 nəfər Azərbaycanlı taksinin alımı ilə Əlizadə, Qaziyev, Cəfərzadə, Şərifli, Mehdiyev, Əliyev belə arayış hazırlamışdı və onun tərkibində də iştirak etmişdi. İqrar Əliyev həmin arayışın arxivdən axtarıb tapılması üçün Heydər Əliyevin göstəriş verilməsini xahiş edir. Və belə xatırlayır. Ertəsi gün Heydər Əliyev yenidən məni qəbul etdi və o mənə 32 il əvvəl hazırlanan həmin arayışı uzatdı və 10 gün ərzində Dağlıq Qarabağ haqqında geniş arayış hazırladım və Mərkəzi Komitəsinə təqdim etdim. Sabahsı gün həmin arayışın əsas müddiaları ilə mən Heydər Əliyevin sədrliyi ilə keçirilən Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin büro üzrasında məruzə ilə çıxış etdim. Mən çıxış etdiyim zaman büro üzrlərindən biri mənə 2 dəfə yerdən replik atdı və mən ona hər 2 dəfə sərt cavab verdim. Lakin bu şəxs həm kim olduğunu bilmirdim, amma ona cavab verərkən gözüm Heydər Əliyevdə, üzündə təbəssüm var idi. Məruzə müzakirə olunub qəbul edildikdən sonra Heydər Əliyev təklikdə məndən sərt cavab verdiyim şəxsin kim olduğunu soruşdu və mən onu tanımadığımı söylədim. O mənə dedi ki, çox düz etdin, sərt cavab verdin. O Dağlıq Qarabağ vilayətinin partiya komitəsinin birinci katibi Gevorkov idi. Sonradan mən bildim ki, Heydər Əliyev ermənilərin Azərbaycan xalqına qarşı növbəti təxribatın qarşısını alını necə vaxt